بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين حمدا كثيرا طيبا مباركا فيه اللهم صل وسلم وبارك على عبدك ورسولك محمد وعلى آله وصحبه أجمعين أما بعد السلام عليكم ورحمة الله وبركاته هامز بليريكي Allah subhanahu wa ta'ala əbəs yerə xəlq etməyib. İnsanları, bütün məxluqatı, əyləş, bütün məxluqatı məqsədə görə xəlq edib. Böyük qayə, böyük hədəf var. Allah subhanahu wa ta'ala məxluqatı, insanları əbəs yerə elə-belə xəlq etməyib. Öz kitabında buyurur ki, أَفَحَسِبْتُمْ أَنَّمَا خَلَقْنَاكُمْ عَبَثًا وَأَنَّكُمْ إِلَيْنَا لَا تُرْجَعُونَ Yoxsa siz elə hesab edirsiniz ki, Allah Ta'ala sizi əbəs yerə xəlq edib və siz ona qaytarılmayacaqsınız, yoxsa bunu hesab edirsiniz? فَتَعَالَ اللَّهُ الْمَلِكُ الْحَقِّ Allah Subhanahu ve Teala bundan ucadır. Ucadır Allah Ta'ala böyükdür belə etməkdən, əbəs yerə xəlq etməkdən. Digər ayədə buyurur, اَيَحْسَبُ الْاِنْسَانُ اَنْ يُتْرَكَ سُودَ Yoxsa insan elə hesab edir ki, elə güman edir ki, boş buraxılacaq. Yəni, onunla heç nə edilməyəcək qiyamət günü. Yəni, Allah təbarəkə və teala həsibdir. Hesaba çəkəcək öz bəndələrini, öz qullarını hesaba çəkəcək, nə verib hər şeyə görə? Əl verib, göz verib, qulaq verib, ayaq verib. Və bunların məsuliyyətini daşıyır insan. İnsan sorumludur, soruşulacaq. Allah təbarəkə və teala qəlb xəlq edib və zahiri orqanlar xəlq edib. Allah təbarəkə və teala buyurur, اِنَّ السَّمْعَ وَالْبَصَرَ وَالْفُؤَادَ كُلُّ اُولَٰئِكَ كَانَ عَنْهُ مَسْئُولَهُ Bu gözdür, qulaqdır, ürəkdir. Bunlar hamısı məsuliyyət daşıyır. Yəni, insan düzgün riayət etməlidir, düzgün orqanları istifadə etməlidir ki, o qiyamət günü peşman olmasın, qiyamət günü hüzün çəkməsin, nəyə istifadə edir, düzgün istifadə etməlidir. Allah təbarəkə və tealənin haram etdiyi, haram buyurduğu şeylərə sərf eləmək olmaz və həmsinin qəlb xəlq edib. Necə göz, qulaq, əl, bunlar hamısı sorumludur, məhsuliyyət daşıyır, həmsinin qəlb xəlq edib və bu qəlb əsasdır. Yəni, qəlbin düz olmasından zahiri əməllər düzəlir. Yəni, qəlb düz olanda göz düz şeyə baxır. Qəlb düzgün olanda qulaq faydalı şeylər eşidir. Qəlb xarab olanda hamısı tam əksi olur. Və qəlb də əsasdır. Və təsəvvür elə, İbn-i Qeyyim Rahimahullah öz İğatətul Ləfhən min Məsaidi Şeytan bir kitabı var. Orada deyir ki, Fələmmə əlimə əduvvallah iblis Elə ki, iblis, Allahın düşməni bu söhbəti bilir. Yəni, qəlb necə önəmlidir. Allahın baxdığı yerdir, nöqtədir. Allah subhanəhu və teala hesab eləyir, xəlq edib. Elə ki, iblis bundan xəbər tutdu, bunu bilir. Bütün vəsvəsəsini, gücünü ora yönəldir. Yəni, vəsvəsə hara gəlir? İnsanın gözünə gəlmir ki, insanın əlinə gəlmir ki, insanın qəlbinə gəlir. Düzdür? Və iblisin də bundan xəbəri var. Ona görə, İblis bütün gücünü, bütün vəsvəsəsini, bütün şübhələrini yönəldir hara insanın qəlbinə. Ki, qəlbini körləsin səni. Xəbəri var bundan. Körləmək istəyir, fəsad törətmək istəyir. Sənin qəlbini bərbad eləmək istəyir ki, çünki qəlb bərbad olandan sonra da artıq zahiri, əməl, bütün orqanlar bərbad olur. Və İbn-i Qeym Rahimahullah bunu deyəndən sonra deyir ki, Fələ nəcətə min məkəyidihi. Və məsaidihi illə bidəvamil isti'anəti billəh. Həmin bu bəladan, yəni bu vəsvəsədən, bu problemdən qurtulmaq üçün, yəni şeytanın sənə yönəltdiyi, qurtulmaq üçün deyir, əxi, sənin davamiyyətli şəkildə Allahın köməyinə ehtiyacın var. Davamiyyətli şəkildə isti'anə. Nə deməkdir isti'anə? Allahdan yardım diləməyə ehtiyacın var sənin. Yəni, neynəməlisən, ya Rabb, Allahım, bu bəladan, şeytanın bu şübhələrindən, vəsvəsələrindən hansı ki, qəlbə yönəldir,
Allah təbarak və təala istəməlisən ki, qorusun səni, xilas etsin səni. Səni öz rəhmətinin, öz məğfirətinin, öz əffinin, öz müvəffəqiyyətinin altına salsın. Və sən qorunasan. Çünki Allah subhanahu və təala buyurur, İnnə ibadi leysə ləkə aleyhim sultan. Allah təala deyir ki, mənim qullarımın üzərində sənin hökmranlığın yoxdur. İblisə deyir, sənin gücün yoxdur, sultanlığın yoxdur. Hansı qullarım üzərində? Xas bəndələr üzərində. Yəni, sən onlara heç nə elə bilməyəcəksən. İbn-i Qeym deyir ki, Rahimahullah, bunu təhqiq eləmək lazımdır ki, sən Allahın xüsusi seçilmiş qulları olasan ki, Allah Taala səni qorusun. Çünki deyir axı, mənim qullarımın üzərində innə ibədi leysə ləkə aleyhim sultan. Onların üzərində sən hökmranlığın yoxdur, deyir. Heç nə eləyəməyəcəksən onlara. Kimlərə? Hamıya yox. Hamıya, əhsən. Digər bir ayədə deyir ki, Şeytan deyir ki, qalə fə bi izzətikə lə uğviyənəhum əcməin. Sənin izzətinə and olsun, onları hamısını azdıracam, deyir. İzzətinə and olsun, onların hamısını azdıracam illə ibədəkə minhumul muxlasin. Onların içərisindən ixlaslı qullarından savayı, qullar ixlaslı qullarından başqa, yəni bunlardan başqa, bu istisna olanlardan başqa hamısını azdıracam. Neynəməliyik biz? Bu istisnaya daxil olmalıyıq. Kimlərdir? İxlaslı olanlar. Təsəvvür elə, insan ixlasla bürünsə, bürünüb ixlasla axı. Və Allahın xas, xüsusi quludur. Nə bilər ki ona iblis? Heç nə ilə bilməz ona. Gücü çatmaz ona. Yəni, Allaha qalib gələ bilər yoxsa yox? Gələ bilməz. Təsəvvür elə, Allah da qorumaq istəyir, qoruyur, hifz edir. İblis heç nə edə bilməz ona. Lakin, istisnaya daxil olmaq lazımdır. İstisna. İxlasla bürünməli, ixlas libasını geyinməliyik. Çünki illə ibadəkə minhumul muxlasin. Onlardan, yəni qullarının içə, hamısını azdıracam deyir, and içir izzətini Allahın. Onların içərisində ixlaslı olanlar istisnadır. Onlara gücüm çatmayacaq deyir. Onlara heç nə eləyəməyəcək. Niyə? Çünki Allah əhlidir. Allah əhli. Yəni Allahın xas qulları, Allah əhli o mənada. Yəni, Allahın qoruduğu, Allahın hifz etdiyi, Allahın saxladığı insanlardır. İblis heç nə elə bilməz, gücü çatmaz onlara. Lakin nə vaxt olur bu? Nə vaxt insan Allahın rizasına çatmaq üçün səbəblər tutur? Nə vaxt Allahın əhli olursan, əhlullah, xas Allahın qulu olursan, nə vaxt ki, onun əmrlərini yerinə yetirib, onun qadağan etdiyi şeylərdən çəkinirsən, Allahın rizasını aparan bütün səbəblərdən tutursan, Allahın rizasına aparan bütün səbəblərdən tutursan. Onda Allah subhanahu və tealənin xüsusi bəndəsi olursan, qulu. Var məiyyə ammə, var məiyyə xassa. Yəni, məsələn, Allah subhanahu və teala buyurur, Allah teala, və huvə məakum, o sizinlədir, harada olsanız. Nə qədər belə ayələr var. Allah subhanahu və teala bütün bəndələri ilədir. Elə deyil, deyil, hamısından. Yəni, var məiyyə, Allahın qulları ilə, məxluqları ilə bərabər olması ümumi, yəni elə bir məxluq yoxdur ki, Allah onları görməsin, bilməsin, xəbər olmasın, eşitməsin, əhatə eləməsin. Belə bir məxluq yoxdur. Allah subhanahu və teala onlarladır. Lakin var məiyyə xassa. Allah məiyyə, yəni Allahın məiyyə sifəti, Allahın qulları ilə birgə olması, bərabər olması. Var məiyyə xası, xüsusi məiyyə, yəni, məsələn, Allah subhanahu və teala səbir edənlərlədi. İnna Allah mə'əs-sabirin, məiyyə, səbir edənlərlə. Yəni, ümumi insanlarladır, aydındır. Lakin səbir edənlərlə xüsusidir. Və ya Allah subhanahu və teala təqvalı olub mühsinlərlədi. Və ya Allah subhanahu və teala öz təqva əhliyinə, səbir edənlərdən, muhsinlərlədir. Ona görə insan Allahın dediyi sifətlərdə olmalıdır ki, Allah subhanahu və teala xüsusi onlarla olsun. Allahın xüsusi qullarından olması nə mənanı verir? Yəni, yardımı ilə, köməyi ilə, müvəffəqiyyəti ilə, təvfiq deyirlər buna, onları hifz etməsi ilə. Allah da qoruyur hamını, hamını yox, kömək eləyir hamıya, hamıya müvəffəq edir hamını, yox hamını etmir. Həmin o xas məiyyə əhli var, xüsusi qulları iladır, onları edirək. Deyir onlar kimlərdir?
iman gətirib təqvalı olan, səbr edən xüsusidir. Bildirib ki, bax, bunlarla da Allah. Ona görə insan bu sifətlə sifətlənməlidir ki, Allah subhanahu və teala xüsusi yardımı gəlsin. Bu çox önəmlidir. Və bu, ümumiyyətlə, bu sifətlə, bu vəsflə insan məşğul olmalıdır ki, buna çatsın. Və Ramazan ayında necə günlər qalıb, Allah təbarəkə və təala istəyirik ki, bizi bu aya yetişdirsin. Həmçinin Allah təbarəkə və təala istəyirik ki, bizi bu ayda müvəffəq etsin əməllərə. Özünü razı qaldığı, sevdiyi əməllərə müvəffəq etsin. Həqiqətən biz etiqad edirik və bilirik ki, Allah subhanahu və teala müvəffəq etməsə, insan öz gücü ilə, bacarığı ilə çata bilmir əməllərə. Həmin bu Ramazan ayında buna çatmaq çox asandır. Yəni, digər aylardan. Çünki Ramazan ayı xeyri bol olan, bərəkətli olan bir aydır. Digər aylarda edilən əməllər bu aylarda edilən əməllər kimi deyil. Günlər o günlər deyil. Yəni, sən bu ayda daha tez, daha çox Allaha yaxınlaşa bilərsən. Ona görə Peyğəmbər əleyhissalatu vəssalam buyurur ki, fihi leylətun xeyrun min əlfi şəhr. Bu ayda bir gecə var. Təsəvvür elə, min aydan daha xeyirlidir. Neçə ilin ibadətindən daha xeyirlidir? 83 il. 83 ilin ibadətindən daha xeyirlidir. İbn-i Qeym, səhv eləmirəmsə, İbn-i Qeym deyir, səhv eləmirəmsə, deyir ki, Ramazan ayındadır da bu gecə. Şək var. Şək yoxdur ki, Quran Ramazan ayında nazil olub, Allahın ayəsinə əsasən və Qədr gecəsi də bu ayda düzdür. İbn-i Qeym deyir ki, Rahimahullah, indi 30 gün olur ya 29 gün olur ay, hesab eləyə 30 gün. 30 günün hər gecə ibadət etsən, 100% qat'an deyirik ki, Qədr gecəsini zəhabət eləmirsən. 100%. Yəni, o gecədə, o günlərdədir də, 30-undan birində deyil. 30-undan birindədir. Lakin insanlar nə edirlər? İnsanlar axtarırlar, gözləyirlər axır 10 günü. Və gözləyirlər axır 10 günün tək günlərini. Asanlaşdırılıb deyə. Lakin İbn-i Qeym Rahimahullah deyir ki, 30 günün hər gecəsi, yəni, subhanallah, digər Ramazanın digər günlərin, Ramazandan əvvəl olan Şaban ayında və ya digər aylarda yatırdınsa, bu ayın gecəsi elə olmasın ki, ibadət etmiş olmayasan. Demirəm bütün hamısını. İşanı getdin, işanı qıldın, evə getdin, çatdın, ibadət elə. Namaz qıl, ya Quran oxu, ya zikr elə, ya dua elə. Hər gün elə bunu. Hər gün elə bunu. Vallahi İbn-i Qeym deyir ki, qaf'an 100% isabət eləmişsən o gecəyə. Hansına? Min aydan daha xeyirli olan gecə isabət eləmişsən. Çünki bu aydaydı da. Mən də bu ayda oyanmışam. Hər gecəsini oyanmışam. Ehtimalsız. Ehtimalsız. Sən misal üçün, axır 10 gün ehtimaldır. Ola bilə tək günlərdə, ola bilə 21, ola bilə 23, 25, 27. Ehtimaldır, düzdür. Lakin sən niyə ehtimala saxlayırsan? Hər gecəni qalxırsan və Ramazan qurtaranda, bayram olanda, sən özün özvə deyirsən ki, mən 100% qədər gecəsini isabət eləmişəm. Subhanallah. Yəni, belə çətindir. Yəni, lakin şeytan səni aldadır bəzən. Şeytan deyir ki, axır 10 gündədir, yat, 20 günü boşa ver. Hələ qədir arxadadır. Subhanallah, yox. Yəni, sən heç kim demir bütün gecəni ibadət elə. Hətta qədir gecəsini isabət etmiş olasan. Yəni, sən neynirsən? Sən işə namazından sonra, ona görə mən Ramazan ayını xatırladıram qardaşlara və yenə xatırladıram indi. Ramazan ayında nə badə süb namazınla işə namazının cəmatını buraxasan? Nə badə? Belə ümumiyyətlə buraxmaq olmaz. Gələk Ramazan ayında daha həris olasan. Çünki süb işə namazının cəmatını meçiddə qılan, gecənin yarısına qədər ibadət edib hədisə əsasən. Elədir. Və süb namazının cəmatını, süb namazını cəmatla meçiddə qılan, gecəni tam ibadət etmiş kimidir Allah yanında. Təsəvvür elə Ramazanda. Ramazanın mütləq işanı iştirak elə, süb iştirak elə, evə gedəndən sonra yatsan da gecədən bir payın olsun, bir saat, ya yarım saat, fərq eləmir. O yarım saat ibadət payı olsun. Yemək payı yox, içmək payı yox,
istirahət, dincəlmək payı üçün insanlar fərqlənirlər. İnsanlar yeyirlər, işa namaz, məğrib namazından sonra iftar edirlər, işanı qılırlar, yatmaq istəyirlər, əylənmək istəyirlər, istirahət eləmək istəyirlər. Lakin istirahət payı ayrıdır, bunlar hamısı ayrıdır. İbadət payı tam ayrıdır. Vallahi xoşbəxt odur ki, ibadətlə yorulur. Çünki nə qədər bu dünyada ibadət yoracaq səni, o qədər orada rahatlığın artır səni. Yorulandan sonra istirahət eləmək istəmirsən, istirahət eləməlisən, rahatçılıq, rahə. Və burada yorulmalısan ki, orada rahatlıq tapasın, istirahət eləyəsən orada. Və yorulan insanlar müxtəlifdir. Adam var ki, futbola baxıb yorulur. Adam var, futbol oynayır, yorulur, gəlir evə, yorulur. Adam var, yemək yiyib halsızdır, yorulub. Adam var, başqa şeylərlə, danışmaqdan, telefonla danışmaqdan yorulub. Müxtəlifdir. Adam var, idman eləyir, evdə yorulur. Adam var, yemək pişirir, qadınlar, məsələn, yorulur. Adam da var, nə ilə yorulur? Rükətlərin sayı yorub onu. Çünki insan cisim yorulur, rahatlıq istəyir, yorur səni. Və xoşbəxt hansıdır? Xoşbəxt odur ki, təsəvvür elə, gəlir, oturur, yorulub belə, nə yorub bunu? Quran oxumaq yorub bunu, subhanallah. Yorulub həqiqi mənada, yorulub yəni insan. Bəşərdir insan, yorulur. Və bu xoşbəxtdir. Nə qədər burada yorulacaqsan, təsəvvür elə, yorulduğuz orada rahatlığın artır sənin cənnətdə. Ona görə insan gecədən pay ayırmalısın. Mütləq, qardaşım, mütləq. O pay yarım saat ola bilər, o pay 15 dəqiqə də ola bilər. Fərqi yoxdur. Lakin ibadət elə onu, zikir elə. Quran oxu, namaz qıl və təsəvvür hər gün olsa bu, 15-20 dəqiqə. Ramazandan sonra 100% deyirsən ki, bu qardaş qədər gecəsini isabət edib. Subhanallah, 83 il ibadət. 83 ilin ibadətindən daha xeyirli bir ibadət eləmirsə, yarım saat. Gör, təsəvvür bu 2 saat olsa. 3 saat, yəni heyfdir. Ona görə bacara bilirsən yatma. Bacara bilirsən yatma. İnsanlar halları da müxtəlifdir. İnsanların orqanizmi, insanların səhhəti, yəni səhhəti, bədənləri qəbul etmə baxımından müxtəlifdir. Var sən qala bilirsən, var sən qala bilmirsən, var sən həzm edə bilirsən, var sən həzm edə bilmirsən. Fərqlidir. Allahdan yardım istə. Çalış Ramazan gecələri yatma. Çünki vaxt qısa, vaxt qısadır. Yəni, işə namazından, sübh namazından çox az vaxt qalır. Yatıb qalxsan, çox vaxt adətən əksən insanlar oyana bilmirlər. Və təsəvvür elə, belə gün olmasın ki, bir gün buraxasa, deyəsən ki, oyandın artıq sübh namazına girib. Sən gecə ibadət eləməmisən. Olmasın bu. Yaxşı? Bu çox önəmlidir. Bu çox önəmlidir, əgər xeyr istəyirsənsə. Və yaddan çıxarma ki, Allahın yardımına ehtiyac var. Allahın köməyinə ehtiyacımız var. Gündüzlər başqa şeylərlə məşğul olma. Ki Allah subhanahu və teala Subhanahu ve Teala yardım etsin sənə gecə oyanmağa. Yəni bu günlər heyfdir yəni. Həqiqi mənada heyfdir. Və mən ilk növbədə özümə və sonra bütün qardaşlarıma nəsihət edirəm ki, Ramazan ayının gecələri bunu səhv eləmirəmsə bəzi dərslərdə, məclislərdə, görüşlərdə qeyd eləmişəm. Lakin ola bilsin eşitməyən qardaşlar üçün faydalı olar. Ramazan ayının gecələrinə müvafiq gecələrində müvəffəq olmaq istəyirsənsə, gündüz fudulul kələmdən uzaq deyən. Fudulul kələm. Bunu alimlər deyirlər, bu mənim sözüm deyil. Böyük alimlər deyirlər ki, əgər gecə namazına, qiyamul leyl namazına fərq eləmir Ramazanda və ya Ramazandan digər aylarda. Lakin biz qarşısındayıq Ramazan ayının. Çünki Ramazan ayının gecəsi qalxıb ibadət etməyə böyük ehtiyacımız var. Allahın rəhmətinə, Allahın məğfirətinə, müvəffəqiyyətinə. Alimlər deyirlər ki, gündüz fudulul kələmdən uzaq deyən. Nə deməkdir fudul, nə deməkdir kələm? Kələm danışıqdır. Kələm danışıqdır söz. Fudul, boş-boş sözlər, yəni ehtiyac olmayan, danışmağa yoxdur ehtiyac. Boş şeydir, danışırsan, gedir havaya. Yəni, qədərindən artıq. Var fudul ət-ta'am. Artıq yeməklər. Var artıq yatmaq. Var artıq insanlara qarışmaq. Fudulul xalt. Var həmçin. Yəni, sən insanlara qarışırsan, xeyirdir, oturursan. Lakin boş-boş insanlara qarışmaq ehtiyac miqdarından artıq. Fudul ehtiyac miqdarından artıqdır. Təsəvvür elə ehtiyac miqdarından artıq yemək. Zərərdir. Həm qəlbə, həm də insanın səhhətinə. Ehtiyac miqdarından artıq insanlara qarışıb qaynamaq
böyük zərərdir. İbn Qeyyim Rahimehullah qəlbi fəsad edən məsələlərə salıb. Həmçinin qeyd etmək istədiyim ehtiyac miqdarından artıq fudulül kələmdir. Boş-boş danışmaqdır. Həmin bu boş-boş danışmaq gündüz tərk olur, sən gecə müvəffəq olursan qalxmağa, ibadət eləməyə. Lakin bu mücahid istəyir. Yəni, cəhd istəyir, mütləq, çalışma istəyir. Çünki ağırdır. Təsəvvür elə, dili öyrəşən, dili danışmağa öyrəşən bəzi qardaşlar var, bəzən lətifə danışırlar. Lətifə, anekdot danışırlar. Olur o, eşitməmişsiniz? Danışırlar. Bəzilər deyir, məsələn, nağıldır. Bəzilər deyir, eşidib, lətifədir. Elə bəzəyib, elə danışır ki, olub hadisə. Danışır, güldürür. Adamlar, danışan insanlar müxtəlifdir. Adamlar fitrəti danışan deyil. Elədir. Fitrətən bu az danışandır. Lakin o qardaşlar ki, çox danışandır. Yəni, bu nə gəldi danışır? Nə gəldi danışır? Yəni, dil diyanmır. Bu qardaşlar üçün çətindir bunu, bu tətbiq eləmək. Subhanallah, görəsən, yəni, o insanlar kezə oyana bilirlər, yoxsa yox. Bu danışan insanlar elə. Çünki bu mani olur, saxlayırsa, imkan vermir sənə. Fudulü kələm imkan vermir. Təsəvvür elə, Allah qorusun hamımızı. Nəyinki fudulü kələm? Biz deyirik, fudulü kələm mani olur, qədərindən artıq danışmaq. Təsəvvür elə, nəyinki qədərindən artıq danışmaq? Haram danışmaq. Haram sözlər. Yəni, qeybət, nəmmamlıq, subhanallah söyüş, birinin namusuna toxunmaq, zülüm eləmək. Təsəvvür elə, bunlar haramdır. Bu qədərindən artıq deyil, bu bir söz də olmaz elə. Yəni, bu, yəni haram bir kəlmə də işlətmək olmaz, haramdır. Lakin fudulül kələm, qədərindən artıq, o mübah olan sözlərdir. Mübah olan sözləri danışıram mən. Aydın olaraq, mübah danışıq, mübah nə deməkdir? İcazəli olan. İcazəli olan danışıqlarda hədd aşmaq. Təsəvvür elə, haram olan danışıqların aqibəti necə? Yəni, gündüz haram danışan gecə necə müvəffəq olur, subhanallah. Necə olur bu? Ona görə insan qorumalıdır özünü. Mütləq Ramazan ayında riayət etməlidir buna. Fudulü kələmdən uzaq olmalıdır. Allah insanlar var, subhanallahdan təəccüblənir. Yəni, Allah da qorusun hamımızı və hamımızı islah eləsin. Gəlir, oturur, bir saat, iki saat. Boş-boş söhbət eləyir. Maşın belə gəldi, futbol belə getdi, iş belə getdi, sözün içindən söz çıxır. Bu, uzadır. Təsəvvür elə, iki saat fudulü kələm işlənib. Ehtiyatsız danışıqlar gedib. Və insanlar da var, onlar qoruyurlar özlərini. Onlar gedmirlər, o məclislərdə iştirak eləmirlər. Qorxurlar Allahdan. Qorxurlar nədən? Birdən Allah da Allah məni görür, mən hardayam. Gecə oyana bilmərəm. Təsəvvür elə insanlar var ki, gecə oyana bilmərəm qorxusundan fudulü kələmi tərk edirək. Kim ki istəyir ona, kim ki istəmir, tərk eləmir. Adamlar bəlkə də haçan qılıb axırıncı dəfə gecə namazı yadına gəlmir. Yadına gəlmir. Çünki, vallahi günahlar axı, mani olur, vallahi axı. Böyük mani olur axı. Sən təsəvvür elə axı. Ehtiyacdan artıq danışmaq mani olursa, icazəli şeylər. İcazəli şeylərin ehtiyacdan artıq danışılanda mani olursa, göründü haram şeylər insan zikir edəndə niyə mani olmasın? Yəni, bu dildən olandır. Bəzi insanlar əllərinlə günah edirlər gündüz. Bəzi insanlar ayaqlarınla günah edirlər. Müxtəlifdir. Ona görə günah edən İbrahim ibn Ədhəm Rahiməhullahdan soruşurlar ki, İnni lə əqdiru alə qiyamil leyl. Elə belə demir, subhanallah. Sual verən soruşur ki, mən deyir, gecə namazına qalxa bilmirəm, gücüm çatmır deyir. Fəsif li dəva, mənə deyir, əlacını vəsf elə. Nədir bunun? Yəni, şəfası. Yəni, xəstələnmişəm. Gecə qalxa bilmirəm. Nədir bunun şəfası? Deyir ki, subhanallah, deyir, gündüzlər günah eləmə. Demir, saat al. Bu dilini qal, qoy ora, adam tapışır, səni qaldırsın. Deyir, gündüzlər günah eləmə. Fə innə vukufuqa beynə yedəy şərəf. Çünki sənin gecə onun qarşısında Allahın, diyanmağın şərəfdir. Fələ asilə yəstəhiqqü dəlikə şərəf. Asi insan bu şərəfə layiq deyil, deyir. Nəyə irşad elədi? Yəni, yönəldi. Gündüzlər günah eləməməyə. Çünki gecə qalxdığın Allah, gecə hüzurunda, qarşısında dayandığın Allah, həmin Allahdır sən gündüzlər asi olursan ona. Gələ asi olmayasan ona. Aydın daxı, bu çox önəmlidir.
Ona görə mən ilk növbədə özümə və sonra bütün qardaşlara və bütün dinləyənlərə, baxanlara nəsihət edirəm ki, Allaha, Allaha, fudulul kələmdən uzaq dayanım. Fudulul kələm, boş-boş danışıqlar, mənasız sözlər, faydası olmayan ifadələr, bunlardan uzaq dayanmaq lazımdır. Əgər Ramazanı müvəffəq keçirmək istəyirsənsə. Aydın axı. Və belə hesab edirəm ki, yəni izah edə bildim. Allah subhanahu ve teala istəyirəm ki, dinləyənlər və baxanlar üçün faydalı etsin. Və sallallahu və səlləmə və barak alə abdihi və rasulihi Muhammed.